Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Putin: Rusiya Ukraynada müharibəni bitirməyə çalışır. Rusiya Ukraynada 2014-cü ildən bəri davam edən müharibəyə son qoymağa çalışır. Bir daha bu barədə demək istəyirəm. Biz heç bir müharibəyə başlamamışıq, onu bitirməyə çalışırıq. Bu müharibəni 2014-cü ildə dövlət çevrilişi həyata keçirilən zaman Ukraynadakı millətçilər və onlara dəstək verənlər başlayıb. Hər şey bununla başladı. Ondan sonra Kırım və Donbasda hadisələr oldu, deyə dövlət başçısı aviasiya sənayesinin nümayəndələri ilə görüşündə qeyd edib.